Elmar -E Studio-da 8 Mart Beynəlxalq Qadınlar Günü münasibətilə tələbələrin əl işlərindən ibarət sərgilə keçirilib. Sərgidə 50 tələbənin 8 Mart Beynəlxalq Qadınlar Günü ilə əlaqəli surulmuş yağlı boya ilə kətan üzərində işləmiş əsərləri nümayiş olunub. Sərginə giriş sözü ilə açan Azərbaycan Rəssamlar Təşkilatının üzvü, layihə rəhbəri Elmar Əsgəndərova öncə bayram münasibətilə xanımları təbrik edib, Elmar -E Studio-nun uğurlu fəaliyyətindən danışıb. Çıxışının sonundan iştirakçılara uğurlar arzulayaraq sözü Elmar -E Studio-nun direktoru Azərbaycan Dövlət Pedaqoji Kollecinin, Azərbaycan Dövlət İncəsənət Kollecinin müəllimi Rəsmiyə Mahmudovaya verildi. Rəsmiyə Mahmudova qonaqları salamlayaraq bütün xanımları 8 Mart Beynəlxalq Qadınlar Günü münasibətilə təbrik edib və hər bir qonağa xatirə hədiyyələri, iştirakçılara isə diplom təqdim olunub. Marakoh köpü şousu və alov şousu göstərilib. Sonda ənənəvi bayram tortu kəsilib, çay süfrəsi təşkil olunub.